Değerli izleyiciler, ben hal-hazırda bak Şəmkir şehir mərkəzində bizim xeyrxah gözəl Adilə anamızdan şehrimizi seyr edirik. Böyük ailəmizdən kimlərə salamın varsa Adilə ana buyura bilərsən. Hər bir kəsə, hər yardım edən bir şəxsə, başda qurbanın rəhbərləri olanlara. Kameranın tuşdan olar, çəkiliş tuşdan olar. Deyelim birden getir hazırlığı olar. Ama notu getir. Ha. İşte işte bakalım onu öyle şey çatma. Bir saniye. Adilə ana. Ha buyur. Gedir çekiliş. Ha gedir gedir. Grupun bütün üzvlerini ilk önceden salamlayıram. Her bir kese teşekkür bildiririm. Elədikleri yardımlara göre. Bir yere gidecek de. Ha düzüne kalkan. Her kim ki bu yardımcı olup bütün şəxslere öz minnətdarlığımı bildirirəm. Ellerinden gelen en güzel işti. Teşekkür ederim. Hanım həmkarlarım var bu işlere dəstək olan. Onlardan bak kimleri ad-bad deyə bilərsən. Hanım yardım eden insanlar ki var. Evi bacını. Sonra. Çekiliş olanda hamını yadından çıxır bir. Hə, baxıram bütün günü. Bugün evə baxdığım Samaya nənənin ən gözəl sözlərini adam baxdıqca qulaq asmaq istəyir. Düz qalxa çıxdı. Hə, düz gedir. Şəhərin çox gözəldir bibi. Hə. Avropa şəhərinə oxşuyor. Mehriban. Həs, mehribançılıq heç. Yüzləri var. 100 dənə 100 dənə özək gəlin ma. Qonaq. O zəng gelir, bu zəng gelir. Moskvadan zəng gelir, buradan zəng gelir. 50 rəqəm yanına dönür ev. Sağa bibi. Hə, sağa dönür. İndi bir iş var da bibi, maraqlı bir iş var. Mən qayıdıb yoldaşlarımı tapa bilməyəcəm. Niyə? Mən biraz şəhər tanımıram. Onlar indi haradadır? İndi onlar orada, bilmirəm. 4-cü küçədə. Deyəsən 4-də, hə, orada balıq restoranında otururdular. Çəkdi, Hasan gibi yok. Yoluqdan aşağı düşer. Dedim ben Adilə anamı görüm gedim de. Bak bu da bizim içeri şehir. Ay maşallah. Samavarınız da dən hazırdır. Görsən her yerde senin samavar çayla karşıyım. Burada saxlayam yoksa? Aşağıda maşın bir. Benim evim odur, burada ki evim. Burada saxlayayım da elə mi? Hı. Bu evi ilə saxlayalım bir de maşın çıxa bilər. Yok çıxası yok. Ben kireke şimdi yeni geldim. Hı, lap yaxşı. Her bir çıxı verdim. Hı, bak güzel. Bir zaman. Gidin yatam, gel. Bərəkət olsun. Çox sağ olun. Hazır deyil hələ çayımız. İndi birazdan olur. Hə, inşallah, inşallah. Hə, Adilə ana. Allah var eləsin. Sağ ol. Oxşun buralar sənin idi də, bax küçə. Hə, bizim məkanımız buradır. Allah ömür versin. Babamsı bizim gözəl qonşu var. Allah hamısından razı olsun. Bizdə yəni qərif çiviş yoxdur. Allah razı olsun. Hamı bir ailə kimi. Çox gözəl. Gəlibsə. Sağ ol, bilicam. Durmasa. Allah haqlı bil. Sonra yemək stolunun üstündən durur gəlmə. Bəli, Allah var eləsin, Allah evinizi aban eləsin. Belə gəlibsin ki, bir gözəl ananı görmək hər şeydir. Çox sağ ol. Bu dəqiqə çəkilişlərini yezləmə atmışam. Ki baxmağa. Allah ömür versin. Gelin görüm nəsə cəmiyyət yığa bilirəm. Allah canını sağ olasın. Bibi tək olursam? Yox adam, kızım Ayşə. Allah sağ olasın. O kamerada var idi, gördüm. Odur. Məşğələdədir. Ev onun üçün deyirəm günəri hər dəfə göstərəndə bacısı yadıma düşür ona. O da onun sinifdə məşğələdədir indi. Haldasa gəlinlərdir, bəlkə də gəlib dayısı gəlinlərdir. Allah ömür versin. Qrupa çox böyük təşəkkürlər mədəm. Bu cür yardımlar edirlərsə, valla indiki cəmiyyədə ən böyük dəstəkdir. Çünki bu da hər adam özünü çətin dolandırır. Hər ənin qülbündən nə çıxsa, valla qəlmətdir, böyük bir şeydir. İndi biz də yeni başlayırıq, biz də. Bibinin bir olmanı baxma, bibi 30 il şirkətdə işləyir. Yəni ixtisara düşdük, biz sokardaydıq, qazdaydıq.
O da ixtisara saldı 2015'də. Hmm. Allahın bu günə şükür ki, hələ dolanışımız var. Şükür, şükür Allah'a. Şükür. İndi bax, bu vəziyyətdən dolanan uşaqlar dedim, məsələn, kirayəmi veririk ya, təqaidimizi alır. İndi biz də gücümüz çatan qədər yardım edirik. Allah ömür versin, elə bizim bu lahiyyə bir dəstək sizin rayonunuz, sizin zamanatdan gəlmişdi, ilk dəstək. Hələ ona çox baxan yoxdur mədən. Bilirəm, bir faiz baxır. Yəni, baxan olsa, ha, valla dəstəyən çox işəm gedir. Nə məsləhət görsəm, baxmaqlarını məsləhət bilirsən, nə yəni? Bəlkə bir yerlərinə çıxsın. Yardımçılar çoxdur. Babuq, koronan vaxtında bütün ev və ev ova kasıbları əv tutdular. Var, yəni çoxdur. Prosto paylaşmaq lazımdır ki, çatsın kimlərəsə. Yəni, deyim, Şəmkir elə bir aziz yevdir, əhalisinin də imkanı, vəziyyəti yaxşıdır. Yəni, yardım eləməyə imkanları var. Eləyirlər də. Yəni, bunun içində bir mənim bacımın yeznəsi daima olar sədrəkdə işləyir. Bütün qrupa yığılırlar, olar yardım eləyirlər. İndi belə efirə çox çıxsa, yəqin ki, əhali də çox. İnşallah, Adilə ana səslənir Şəmkir cəmatına. Allahın izniyyən, bir gündən belə daha da çox olar. Biz də onların sayəsində, onların göndərdiyi vəsaitdən ehtiyacı olan insanlara yardım eləyək ki, qoy onların da ürəyə şad olsun. Bax, dünən o Firuzə xanımın çəkilişinə baxıram, valla ürək dağlayıcı bir şeydir. Adam imkan ola kömək eləyəsən, yardım eləyəsən. Düzdür, belə. Çox ağır vəziyyət dolardı. Dörd uşaq nə demək? Özdə... Qaynat evi, o da səhv edəmdir. Hə, qaynat evidir. Orada da baldız gəlir deyirdi, orada da öcək problem yalanı. Düzdür, inşallah yaxşı olar bir balla. Əlbəttə, bu günə şükür. Tək salamatçılıq olsun, yaxşı olacaq hər şeyə. Bax, bunların hamısını özüm edəm şimdi. Təmirin, bacarsan ustalama. Hə, Allah, özüm edəm. Maşallah olsun. Prost özümü yıxdım da. Yıxdım, görsən hasada qalmışım. Allah şəfa versin. Onun üçün yazıram ki, Gülvan Akim mən də ağır iş gülən olmuşum. Hmm. Şükür bugünə. İki evimiz var, dolanırıq. Hələ ki, dolanırıq. İndi yerə yıxılmasaq, olar. İnşallah yıxılmarsınız, Allahın verdiyi ömrü sağlam yaşayarsınız. Bu heç indi xəstəlikdir və bir xəstəlikdir ki, şey. Qidəsi döyük, əməliyyatlıq o döyük. Onun üçün deyirəm ki, yəni suğulta var. Bu əhali niyə suğultaya müraciət edəm? Hmm. Bax, burada yeri səhvəyəmdir, qapıda dururlar. Çək götürməmiş, bıraxmalar. Yönləndirirlər, hansı həkimə gedirsə. Özləri pulu ödəyir. Bax, mən MFT-yə düşdüm. Getdim suğulta, beynəlxalqı verdim. Pulsuz getdim orada, MFT-yə düşdüm, qayıtdım. Yəni, buna biraz şey lazımdır. İnsanın özündə biraz... Hərəkət lazımdır, tərpəniş lazımdır. Ayşə? Ayşə, da dayısı gedədi. Axşamın seyrəyi Şən qardaşına tərsiniz. Nə var, nə yox, canınız, başınız, haralardasınız? Quranan da olsun, çəkilişə indi baxıram. Bir iki gün də işimiz olur, evdə usta var idi. Ona görə yerləşdirə, həmşə çəkilişdirə, yəni gecə baxıram. Axşam olanda ilə baxdım ki, Şəmkirdəsiniz. Nə vaxt istəsəniz, qonağımız ola bilərsiniz. Yəni, qalmağa yeriniz, yurdunuz var mı? Haralardasınız indi? Gedibsiniz mi, yoxsa rayondasınız mı? Elə çəkilişi yarımçıq qoydum, elə təzə başlamışdım. İndi evi reklam eləyirsiniz. Dedim, bir səs atım, görüm, mənim də xəbərim olmuyor ki, gələsiniz. Yəni, deyəm ben, gələsiniz, qonağımız olasınız. Şəmkirə gələsiniz, biz tərəflərə gəlməyəsiniz. Yəni, nə vaxt istəsəniz, gözünüz üstə yeriniz var. Nə vaxt istəsəniz, qonağımız ola bilərsiniz. Sizə mənim canım qurban, mən sizi çox istəyirəm. Bir qardaşım kimi, bir kiçik qardaşım kimi. Allah sizi var eləsin.